bütün qiymət artımlarına tarif şurası baxmır və heç bir tarif şurası olmadan qiymətlər hər gün qalxır. Təsəvvür edin ki, hətta rəsmi dövlət orqanı olan Mərkəzi İstatistika İdarəsi yanvar-mart ayları ərzində ölkədə ərzağın və içkilərin qiymətlərinin 17% artdığını təsdiq edib. Əgər onlar 17% təsdiq edirlərsə, heç şübhəsiz ki, bu rəqəmdən daha artıqdır qiymət artımı. Baxın, 3 ayın ərzində hələ rəsmən dövlətin etiraf elədiyi 17%-lik qiymət artımından artıq söhbət gedir. O, ilin əvvəlində qəpik quruş artırmışdılar pensiyaları, başqa müavinətləri. Gördünüzmü? Heç bir ay çəkmədi onun hamısının yeyilməyi, əlimizdən alınmağı. Azərbaycan hakimiyyəti bu qədər antisosial siyasət həyata keçirir. Və sizin dediyiniz kimi Tarif Şurasına artıq müraciətlər var. Hələlik bəlli olan suyun qiymətinin artırılmasıdır. Nəqliyyatda gediş haqlarının qiymətinin artırılmasıdır. Bir də mən çox şübhələnirəm ki, yenidən yəqin ki, bu 92 benzinin də qiymətini artıracaqlar. Artıq elan eləyiblər ki, hansısa təmirlə əlaqədar olaraq xaricdən alırıq. Mən bunu zəmin kimi qiymətləndirirəm ki, ola bilsin ki, benzinin də hətta qiyməti artırıla bilər. Başqa qiymət artımları da olacaq. Hətta baxmayaraq ki, cəmi bir neçə ay bundan əvvəl un məhsullarının, çörəyin qiyməti artıb, amma yəqin ki, yaxın vaxtlarda bir daha onların qiyməti artacaq. Və hər şeyin qiyməti artmaqda davam eləyəcək. Nəyə görə bu baş verir, əziz həmvətənlər? Yəqin ki, hər yerdə hökumət təbliğat aparırsınız, eşidirsiniz. Bütün dünyada qiymət artımı var. Var həqiqətən də qiymət artımı. Amma nə ilə bağlıdır bu qiymət artımı? Dünyadakı qiymət artımı əsasən iki faktorla bağlıdır. Deməli, bu pandemiya dövründəki çoxsaylı kreditlər verilib, xərcləmələr olub, onun hesabına inflyasiya bir neçə faiz artmışdı. Hardasa 3-4% olmalı idi inflyasiya. İndi Rusiyanın Ukrayna ilə savaşı nədəniylə də bir neçə faiz üstünə gəlib. İndi məsələn Avropada 7%-ə qədər gəlib çıxıb inflyasiya. Yəni daha çox onlar qazı da, elektriki də, yanacağı da alırlar xaricdən və onun qiymətinin qalxması sayəsində bu inflyasiya daha çox yaranır. Azərbaycan ki, neft, qaz satandır, əziz həmvətənlər. Hesabla həmin o neft, qaz alan ölkələrdə bahalaşma artdıqca biz daha yaxşı yaşamalıydıq. Və statistika da belə deyir. Azərbaycan hər ay milyard yarım təkcə neft satışından pul əldə edir. Milyard yarım. Dəfələrlə artıb Azərbaycanın neft satışından əldə elədiyi məbləğ. Nə qədər dağıdırlar, sökürlər, mənimsəyirlər, yenə də dövlət büdcəsində 2 ayın nəticəsinə görə 2 milyard manata qədər profisit var. Yəni artıq pul, bilmirlər hara xərcləsinlər. Amma xalqa xərcləmək yoxdur. Biz təkrar-təkrar bu barədə danışırıq. Amma tək bizim danışığımız olmaz ki bu məsələ. Əziz həmvətənlər, hökumət sosial şəbəkələrə kifayət qədər həssasdır. Məsələn, onlar da görürlər, biz də görürük, hamı görür ki, Azərbaycan xalqı Ukrayna, Rusiya savaşında Ukraynadan yanadır. Baxın, bunu nəzərə alıb özlərini yığışdırırlar. Təkcə dünyadan qorxmurlar, həm də sizdən qorxurlar. Siz hansı məsələdə bir mənalı iradə ortaya qoyursunuzsa, hökumət məcburən onu nəzərə alır. Amma bu sosial məsələlərlə bağlı sizin mövqeyiniz görünmür. Bu barədə yalnız müxalifət danışmalı deyil. Bu barədə hər kəs, hər bir Azərbaycanlı danışmalıdır. Neftin qiyməti qalxıb, qazın qiyməti qalxıb, bizim də satdığımız əmtə neft və qazdır. Bizim gəlirimiz artıb, nəyə görə o gəlirdən bu xalqa pay düşməsin? Nəyə görə işsiz gənclərimizə, pensionerlərimizə o gəlirdən pay düşməsin? Mən dönə-dönə bu barədə yazıram. Amma yalnız bizim bir işimiz olmalıdır bu. Dağıdılmış, şəhərləri xarabalıqlara çevrilmiş Ukrayna özünün həlak olan hərbçisinə 510 min dollar sığorta pulu verir. Hər bir ölmüş hərbçi üçün. Özü də başlanıb bu iş. Çünki trollar orada burada yazırlar ki, insanları ruhlandırmaq üçün vəd ediblər. Kimdə o pulu verən? Yox, siz idiniz o. Sizin hökumət idi o. 23 il şəhid analarını, atalarını yoxsulluğa möhtac edib onlara həmin o qan pulunu 11 min manatı da vermədiniz.
Amma Ukrayna hökuməti artıq icraata başlayıb. Həmin o 510 min dolları sizə inandırıcı gəlmir, eləmi? Çünki siz insana belə qiymət verildiyini görməmsiniz axı. Mən sizə inanmıram. Amma baxın özünüz, internetdə hesablayın, rəqəmlərə baxın. Ukraynada 500 min Azərbaycanlı yaşayır, onlardan soruşun. 510 min dollar. Həmin o işğalçı Rusiya, biraz əvvəl mən də ironiyayla deyirdim ki, başnaziri deyir ki, narahat olmayın, bitki yağı olacaq, buğda olacaq, ac qalmayacaq. Həmin o Rusiya rezervlərinə əl qoyulmuş, sanksiya altında olan Rusiya, o işğalçı savaşda ölən hər bir hərbçisinin həyatını 80 min dollarla sığortalayır. Amma bizim o qəhrəmanlarımız, o pırıl-pırıl igidlərimiz, dişi ilə, dırnağı ilə gedib torpaq azad eləyən, bıçaqla, tapança ilə döyüşüb Şuşanı azad eləyən şəhid olmuş igidlərimizin ailələrinə 11 min manat verilir. Qazilərimizə 4400, 6600, 8800 dərəcəsindən asılı olaraq pul verilir cəmisi. Amma nə sadə insanlar bunu tələb eləyir, nə həmin veteranlar bunu tələb eləyir, nə həmin qazilər bunu tələb eləyir. Bax, bu haqqı tələb eləməkdən ötürü müxalifətçi olmaq lazım deyil. Bu sadəcə bir vətəndaşlıq mövqeyidir. Bu pul bizimdir, bu millətindir. O neftin gələn pulları bu millətindir. Amma bu millətə bir isti soyuq olmur. Nəyə görə onları saxlayırlar? Bax, o profisi də orada qalır büdcədə, burada neft fondunda toplanır qalır. Sonra nə olacaq? İlin axırında bir neçə yaxşı, bahalı tikinti tapacaqlar. O Gənclikdəki tuneli bilirsiniz. 500 milyon dollardan artıq başa gəlib. Ya indi Mərkəzi Bankın binası olsun, 450 milyon. Və belə-belə binalar, tunellər, yollar, körpülər pul yoxdur, getdi. Bax, bu cür nə Azərbaycan idarə olunur. Ona görə də, bəli, çox təəssüf. Neftin qiymətinin qalxması nəticəsində Azərbaycana gələn milyardlardan Azərbaycan xalqına pay düşmür. Amma həmin o bahalaşmanın küləyi artıq Azərbaycan xalqını vurub. Necə deyirdi bizim atalarımız? Qızınmadıq istisinə, kör olduq tüstüsünə. Bax, Azərbaycanın bugünkü vəziyyətini tam ehtiva edir. Azərbaycan xalqı öz sərvətlərindən məhrum edilib. Onun sərvətlərinin, qiymətinin qalxmasının xalqımıza heç bir dəxli yoxdur. Qiymətlər qalxır, milyardlar gəlir və müxtəlif maxinasiyalarla ələ keçirilib daşınır offshore hesablara. Ya da burada müxtəlif müəssisələr vasitəsilə yeni obyektlər tikilir, otellər tikilir, zavodlar tikilir, aqroparklar tikilir. Bir qrup adamın sərvətləri milyardlar aşıb daşır, milyonlarla insan isə çörəyə möhtac vəziyyətində qalır. Və bunun səbəblərinin arasında əlbəttə ki, Azərbaycan hakimiyyətini işğal etmiş bir qrup insanın acgözlüyü ilə yanaşı, bizim də öz haqqımızı layiqincə tələb etməməyimiz durur. Bu həqiqətdən biz yan keçə bilmərik. Biz hər zaman yüzlüyə baxmalıyıq, həqiqəti görməliyik, özümüzün də məsuliyyətimizi düşünməliyik. Hamımız müxalifətçi, siyasətə qarışan, qarışmayan insan, hər kəs hiss eləməli ki, bu ölkədə əgər bu qədər bir hüquqsuzluq varsa, ölkə, dövlət bu qədər zəngin ikən, vətəndaş bu qədər kasıbdırsa, hüquqsuzdursa, hakimiyyət bu qədər zorakı, vətəndaş bu qədər məzlumdursa, heç şübhəsiz ki, buna dözən bizlərin də böyük məsuliyyəti var.